işləmir. Bu alıb ara. Yenə yardı bala yardı bəy. Qənəzə o şey əmə bir o şey tam. Dağları yenməyəm. Hey, nə qoy. Qənə. Bu bay qənə. Bana. Yaxşı, nə yaptın mən? Zorman dərsə zorları yenməyəm. Taşə zorları yenməyəm. Taşə zorları yenməyəm. İnternete gitersin param. İnci gerek mi? Hey canım! Mal alıyorsun, mal alıyorsun.